Hörmətli izləyicilərimiz, sizləri salamlayıram Hövsan qəsəbəsindən, Qərəbağa pilinin yanında, Ləvəngi deyilən ərazidə. Gözəl iki otaqlı həyət evi çıxacaq, dəyərli izləyicilərimiz. Həyətyanı sahəsi gözəl, geniş, hündür, zaborlu evdir, çit super təmirli. Gördüyünüz kimi böyük darvazası var, üstündə beton manevr zaboru qaldırıb çox gözəl. Həyətdən rahat avtomobil daxil, asfalt yolla arası maksimum piyada bir dəqiqə. Çox gözəl yerdə yerləşir, həyətin çəkər zəhmət olmasa. Həyətin genişliyi qaydasında gördüyünüz kimi. Ev kürsülü yerdən 60 sm hündürlüyündə yerləşir. Ev şəxsi tikili evdir. Sadəcə olaraq satışa çıxarılır. Ki, işinlə əlaqədar. Burada belə bir koridorumuz var balaca. Sağda yataq otağımız yerləşir. Qaz, su, işıq, isitmə sistemi kombi quraşdırılacaq. Bir günə təhvil veriləcək inşallah. Qiyməti ekskluziv qiymətə. Sanitar qovşaq hamam ümumi buradadır. Gördüyünüz kimi. Aksesuarlar quraşdırılır, təhvil veriləcək bir günə deyəcəm inşallah. Digər bir yataq otağımız da burada yerləşir. Çok böyük, geniş qonaq otağı kimi istifadə etmək olar, yataq otağı kimi də istifadə. Və sonuncu olaraq burada xanamız yerləşir, mətbəximiz yerləşir. Qiymət çox münasibdir, hörmətli izləyicilərimiz. Fürsətdən yararlanın. Bu gözəl evi sizə qismət olsun. Ünvan verilir. Hövsan qəsəbəsi Qərbağa birinə yaxın. Ləvəngi deyilən ərazi asfalt yolla evin bağlı məsafəsi bircə dəqiqəlik. Bu gözəl həyətimizin qiyməti iki otaqlı gir yaşa vəziyyətində bir günə təhvil veriləcək. Qiymət 49 min manata təcili satılır. Səhifəmizə abunə olun, bu gözəl variantdan yararlanın. Sonra deməyin ki, gecikdik, tez gəlin, bu ev sizə qismət olsun inşallah. 49 min manata jackpot. Təşəkkür edirəm.